Su bizim yediklerimizi həzm etməyə kömək edir. Ağız, burun və gözləri nəmləndirir. Qanın 90% sudan ibarətdir. Bununla qan bədənin müxtəlif hissələrini oksigen ilə təmin edir. Bağırsaqların düzgün işləməsi üçün də su lazımdır. Suyun olmaması qanın qatlaşmasına və qan təzyiqinin artmasına səbəb ola bilər. Böyrəklər bədəndə mayeni təmizləyir. Su çatışmamazlığı böyrəkdə daşın əmələ gəlməsinə və digər xəstəliklərə səbəb ola bilər. Şirin və qazlı suların əvəzinə adi su içmək çəkinin azalmasına kömək edə bilər. Su bədəndə olan qida maddələrini həll etməyə və qalıq maddələrin təmizlənməsinə kömək edir. Hər gün böyrək 100-150 litr su süzür. Bir çox elm adamları hesab edir ki, bədəndə çox az su olduqda insan istilik gərginliyinə dözümsüz olur. Hər gün lazım olan su miqdarı insandan insana dəyişir. Amma içilən suyun keyfiyyəti də çox önəmlidir. Mineral bulaqlarla zəngin Azərbaycanda zəngin kimyəvi tərkibə malik bir çox sular istehsal olunaraq istehlakçılara təqdim olunur. Belə sulardan biri də Dübrar sularıdır. Dübrar bol minerallarla zəngin təbii bulaq suyudur. Bu su 1996-cı ildə Xızı rayonu Altıağac qəsəbəsi Vardah kəndində aşkarlanıb. Mənbəyini Böyük Qafqaz sıradağlarının şərq yamacından 2500 metr yüksəklikdə yerləşən daimi buzlaqlardan götürən dübrar suyu sağlamlıq üçün vacib olan minerallarla zəngindir. Amma dübrarı onun tüketiciləri arasında populyar edən səbəb daha tanınan dada malik olmasıdır. Belə ki, dübrar bulaq suyu olduğundan susuzluğu daha tez öldürür. pH 8.7-dir. Neytraldır, qələvi deyil. Qablaşdırılan mineral suyun qiymətli olmasının bir səbəbi onun pH-nin 8.5-dən aşağı olmasıdır. Bu sular sərinləşdirici alkoqolsuz içkilər kimi ağızda təzə dad yaradır. Laboratoriyamız var. Zavodda fəaliyyət göstərən laboratoriyamız var. Həmin laboratoriyada analizlər olunur. Həm kimyəvi, həm mikrobioloji. Deməli, aparılan analizlər hazır müasir standartlara uyğun olaraq cavab verən analizlərdir. O analizlərdən sonra suyun tərkibinə filtrdən keçsə də, istehsala verilən su filtrdən keçsə də, ancaq onun mineral tərkibinə heç bir təsir göstərilmir. Sadəcə onu mikrobioloji, bakterioloji mühitə vacib olan ultrafiltriyasiyadan keçirilir və istehsala verilir. Dübrar suyunun deməli, özəlliklərini deyim sizə. Dübrar suyunun özəllikləri ondan ibarətdir ki, mən başlanışda da qeyd elədim ki, dübrar suyu süxurlardan gələn, yəni Xızı dağlarının süxurlarından süzülüb gələn sudur. Bu da yəni elə süxurlardan süzülüb gəlməyi ilə onu göstərir ki, burada heç bir bakterioloji tərkib ola bilməz. Yəni onun bakterioloji tərkibi sıfıra bərabərdir, tərtəmizdir. Və eyni zamanda kimyəvi tərkib isə insan orqanizması üçün lazım olan kimyəvi elementlərin miqdarı hansı miqdardadırsa, o miqdardadır. Yəni artıq yəni nə də əsidik miqdar təşkil etmir. Kimyəvi tərkib suyun biz orada pH-ını nəzərdə tuturuq, codluğunu nəzərdə tuturuq, elektrik keçiciliyini nəzərdə tuturuq və digər elementlər var ki, o elementlərin hamısı insan orqanizması üçün lazım olan miqdardadır. Yəni, nə artıq, nə əsidik təşkil etmir. Yalnız onun xüsusi özəllikləri də bundan ibarətdir. Yəni, zavod olaraq, şirkət olaraq da missiyası əsas odur ki, belə bir təbii, saf mineral suyu insanları çatdırmaq, insanların sağlamlığının qeydinə qalmaqdan ibarətdir. Dübrar suyun tərkibindəki mineral maddələrin zənginliyi və yüngül olması onun hər kəsin içə biləcəyi deməkdir. Başqa sözlə, kiçik yaşlı uşaqlardan yaşlı nəsil insanlara qədər hər kəs sudan müalicə məqsədi ilə də istifadə edə bilər. Bundan başqa dübrar sularının mənbəyindən əl dəymədən yüksək keyfiyyətlə və müasir texnologiyalar əsasında emal edərək istehlakçısına təqdim etməyi düşünən dübrar su zavodu Türkiyə və Almaniya istehsalı olan avadanlıqlarla təchiz olunub. Bir çox laboratoriya analizlərinə görə dübrar su həzmə kömək edir və orqanizmi illərdən bəri yığılıb qalmış duzlardan, toksinlərdən təmizləyir. Dübrar suyu eyni zamanda ölkə xaricində də öz keyfiyyəti ilə tanınır. Misal olaraq Fransa Səhiyyə Nazirliyinin Paris Su Tədqiqat Mərkəzində aparılan analizlərin nəticəsini göstərmək olar. Mərkəz dübrarın təmiz, heç bir qarışığı olmayan mineral süfrə suyu olması qənaətinə gəlib və içilməsini tövsiyə edib. Şirkət olaraq biz dübrar suyu istehsal edərkən xalqımızın sağlamlığını düşünürük və dübrarı təmiz, hijyenik bir ortamda istehsal edirik. Şirkətimiz dübrar sularını istehsal edərkən xalqımızın sağlamlığını düşünür, hijyenik prinsiplərə əməl edir. Dübrar suyu eyni zamanda ölkə hüdudlarından xaricdə də tanınmaqdadır. Buna misal olaraq Fransa Səhiyyə Nazirliyinin Su Tədqiqatlar Mərkəzinin Qafqazda apardığı analizlər nəticəsini göstərmək olar. Həmin mərkəzin apardığı nəticələrdə dübrar suyu əsl içməli su olaraq göstərilmişdir.